Kənd turizmi əslində kəndə gələn turistlə tam mənada kənd həyatı yaşamağı nəzərdə tutur. Bu baxımdan hər kəs öz kənd evinin, həyətyanı sahəsinin, təsərrüfatının, yerli iqlim və ilim fəsli və ətraf təbiətin geografi məkanının yaratdığı imkanlarından istifadə edərək, turistlərə tam fərqli və fərdi turizm xidmət paketləri təqdim edə bilər. Turistlərə təqdim edilən xidmətlər sırasına ən ağla gəlməz, ən qəribə xidmətləri də sala bilərsiniz. Məsələn, qonaqlara qoyun otarmaqda, heyvanlara, ev quşlarına qulluq etməkdə, əkin sahəsinə, əkində, mövsümdən asılı olaraq məhsul yığımında iştirak etməyi, qış tədarükü hazırlamaqda, meşələrdən meyvə, dərman otları, göbələk toplamaqda və adi gündəlik kənd həyatında hər gün baş verən bütün digər proseslərdə iştirak etməyi təklif edə bilərsiniz. İnanın ki, sizin adi iş hesab etdiyiniz bu işlərin çoxu iri şəhərlərdən gələn turistlər üçün əsl attraksiyon təsiri bağışlayıb. Onlara fərqli, əyləncəli, yadda qalan bir gün yaşamaq imkanı yaradacaq. Odur ki, çox gözləməyin, adi hesab etdiyiniz kənd işlərini də fərqli turizm xidməti paketlərinə daxil edib, öz kənd evinizi, həyətyanı sahənizi gəlirli turizm obyektinə çevirin. Yeni biznes ideyanız uğurlu olsun.